Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Diplomatiyada vaxt yoxdur. Macron müharibəyə eyham vurdu. Qarabağ məsələsində diplomatiya üçün ayrılan vaxt başa çatıb. Konkret az xəbər verir ki, bu sözləri Fransa Prezidenti Emmanuel Macron Le Point nəşrinə müsahibəsində bildirib. Mövqeyimiz aydındır. Biz təəssüflənirik və blokadanı pisləyirik. Lakin diplomatiyanın vaxtı deyil. Biz həmişə xalqların suverenliyinin tərəfdarı olduğumuzu bəyan etmişik. Macron qeyd edib ki, Qarabağ məsələsi çox mürəkkəbdir və o, indi bu problemin ən kəskin guşələrinə toxuna bilmir. Biz bugün mümkün olan hər şeyi edirik ki, Ermənistan və Azərbaycan davamlı sülhü bərqərar edəcək, xalqları və mədəniyyətləri qoruyacaq müqavilə imzalasınlar. Bu, sülh müqaviləsi zəruriyyətdir. Lakin beynəlxalq hüquqa uyğun olmalıdır. Azərbaycan və Ermənistan ictimaiyyətində sentyabr-oktyabr aylarının hərbi əməliyyatlar dövrü olması haqqında fikir formalaşıb. Təsadüfü deyil ki, son günlər erməni sosial şəbəkə istifadəçiləri, habelə ekspertləri bu aylarda yeni eskalasiya olacağını iddia edirlər. Azərbaycanda da sentyabr-oktyabr aylarında həm separatçılara qarşı antiterror əməliyyatların olacağını, həm də sərhəd toqquşmasının olacağına dair bir qənaət var. Mövzu ilə bağlı Global İnfo-da danışan politoloq Xəyal Bəşirov deyib ki, rəsmi Bakı mövcud vəziyyətlə razılaşmayacaq. Hesab edirəm, ermənilər bizim mövqeyimizi bildikləri üçün müharibə hazırlıqlarına başlayıblar. Yəni onların belə fikir səsləndirməsi heç də uzaq görən olduqları üçün deyil. Ermənistan tərəfi 10 noyabr və bir neçə digər bəyanatı, habelə Brüssel və Vaşinqton razılaşmalarını çobuz şəkildə pozur. Belə olan təqdirdə rəsmi Bakı adekvat addımlar atmağa məcburdur. İndiki məqamda həm antiterror əməliyyatı, həm də Ermənistanı sülhə məcbur etmə əməliyyatı Konstitusiyamıza və beynəlxalq hüquqa uyğundur. Politoloq qeyd edib ki, əməliyyatlar təkcə Azərbaycan ərazisində deyil, Ermənistan ərazisində də aparıla bilər. Hərbi toqquşmalar olsa, bu, Ermənistanın yaydığı iddialara və ya diktəsinə görə deyil, rəsmi Bakının milli maraqlarını qorumaq və ərazi bütövlüyünü təmin etmək üçün baş tutacaq. Zəngəzur Göysə İravanda Azərbaycanlılar yerləşdirilsin. Millət vəkili Ermənistanın baş naziri Nikol Paşinyan da bilir ki, ermənilərin indiki şəraitdə Goranboya geri qayıtması məsələsi qeyri-realdır. Sadəcə olaraq o, bir az zaman almaq və Azərbaycan ictimaiyyətində gərginlik yaratmaq üçün bu fikirləri ortaya atır. Bu sözləri Yeni Sabahca açıqlamasında Milli Məclisin əssən Qərbi Azərbaycandan olan deputat Musa Quliyev deyib. O, Ermənistanın baş naziri Nikol Paşinyanın ötən günkü hökumət iclasında ermənilərin Azərbaycan ərazilərinə geri qayıtması ilə bağlı səsləndirdiyi fikirlərə münasibət bildirib. Xatırladaq ki, erməni nazir Hadrut və Şuşa ilə yanaşı ermənilərin Goranboy və Göygölə geri qayıtması məsələsinə toxunub və bildirib ki, rəsmi İrəvan bu məsələdə maraqlıdır. O, öz növbəsində Musa Quliyev xatırladıb ki, Azərbaycan dəfələrlə Qarabağ ermənilərinə Azərbaycan vətəndaşı olmaq üçün şərait yaratmağa hazır olduğunu bildirib. Bu, gələcəyin işidir. Lakin hesab edirəm ki, burada paritet məsələ də olmalıdır. Bugün Qarabağda 25-30 min erməni yaşayıb Azərbaycan vətəndaşlığını qəbul edəcəksə, biz həmin pariteti ermənilərdən tələb edə bilərik ki, Zəngəzur, Göysə, İrəvan və digər ərazilərdə də Azərbaycanlılar yerləşdirilsin. Qalanını zaman özü həll edər. Millət vəkili aydınlaşdırıb ki, artıq müharibə bitib və növbəti perspektivdə sülh müqaviləsi imzalanacaq, sərhədlər tanınacaq, diplomatik-iqtisadi münasibətlər qaydaya düşəcək. Ondan sonra kim harda yaşayarsa, bu gələcək zamanın işidir. Nəinki indi. Hazırda Qarabağda nə qədər erməni Azərbaycan vətəndaşlığını qəbul edəcəksə, biz də Ermənistandan tələb edə bilərik ki, o qədər də Qərbi Azərbaycanlı oraya köçsün, yerləşdirilsin, onlara da eyni şərait yaradılsın. Məhz bundan sonra növbəti mərhələlərə baxa bilərik. O ki qaldı vaxtı ilə Bakı, Sumqayıt, Gəncə və digər yerlərdə yaşayan ermənilərin hamısının köçüb qayıtmasına bu hazırda real bir söhbət deyil. Onların çoxu artıq dünyasını dəyişib. Eləcə də bir hissəsi evini satıb çıxıb gediblər. Onlar bizimkilər kimi evlərini bağlayıb getməyə bilər ki. Bizimkilər kəndlərini boşaldıb tərk etməyə məcbur oldular. Digər tərəfdən, kolxozlar, safxozlar var idi ki, bunlar xalqımızın mülkiyyəti idi və hamısı Ermənistana qaldı. Qısası, buradakı qarşılıqlı məsələlərə baxdıqdan sonra Paşinyanın dedikləri bəlkə də 50 il sonra öz həllini tapa bilər, deyə deputat bildirib. Ermənistan Silahlı Qüvvələrinə məxsus kvadrokopter məhv edildi. Avqustun 25-ci saat 13:35 radələrində Ermənistan Silahlı Qüvvələrinə məxsus kvadrokopter Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının
Sədərəş rayonunun Heydərabad yaşayış məntiqəsi istiqamətində yerləşən mövqelərinin üzərində uçuşlar həyata keçirməyə cəhd edib. Konkret az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bölmələrimizin sayıqlığı nəticəsində kvadrokopter aşkar edilərək atıcı silahlardan açılan atəşlə məhv edilib. Su tutumu 560 milyon kub metr olan Sərsəng su anbarının nəzarətimizə keçməsinin əhəmiyyəti böyükdür. Telegraf.com xəbər verir ki, bunu politoloq Elxan Şahinoğlu deyib. Ekspert Sərsəng su anbarı ətrafında yaranmış ekoloji duruma diqqət çəkib. Azərbaycan Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Kənd Təsərrüfatı Nazirliyinin və Dövlət Su Ehtiyatları Agentliyinin işğal altındakı Sərsəng su anbarı ilə bağlı yaydığı bircə bəyanat Qarabağın əsas su ehtiyatı mənbəyinin azad olunması məsələsini aktuallaşdırıb. Bəyanatda vurğulandığı kimi, su anbarı Ermənistan və onun himayə etdiyi qüvvələr tərəfindən məqsədyönlü şəkildə ekoloji və sosial-iqtisadi terror vasitəsi kimi istifadə olunur. Separatçılar və onları himayə edənlər söz eşitmirlərsə, demək ki, məsələnin güc yolla həllinə üstünlük verməliyik. Əlbəttə, erməni separatçılar və Ermənistan hakimiyyəti yenə hay-həşir salacaq. Məsələni BMT müstəvisinə çıxarmağa çalışacaqlar. Avropa Şurası Parlament Assambleyasının 2016-cı ilin yanvar ayında Sərsəng su anbarı ilə bağlı qəbul etdiyi qətnamə bizə məsələni istədiyimiz şəkildə həllinə geniş manevr imkanı yaradır. İnsanlarımızı azad olunmuş bölgələrə köçürürük. Kənd təsərrüfatı çalışmalarında suya ehtiyac yaranacaq. Bu səbəbdən də su tutumu 560 milyon kub metr olan Sərsəng su anbarının nəzarətimizə keçməsinin əhəmiyyəti böyükdür. Belarus prezidenti Aleksandr Lukaşenko, Wagner xüsusi hərbi təşkilatının rəhbəri Yevgeni Prigojinə təhlükəsizlik təminatı vermədiyini bəyan edib. Reportun məlumatına görə prezident Rusiyada 24 iyun hadisələrindən sonra Yevgeni Prigojinin təhlükəsizliyinə təminat vermədiyini xatırladıb. Onun sözlərinə görə Wagner qrupunun rəhbəri onunla təhlükəsizlik təminatı məsələsini müzakirə etməyib. Aleksandr Lukaşenko həmçinin deyib ki, o Prigojini iki dəfə mümkün mənfi nəticələrlə bağlı xəbərdar edib. Lakin Prigojin risk etmək istədiyini deyib. Prezident onu da bildirib ki, qiyam zamanı Wagnerçilər Prigojinlə telefonla danışıb. Onun və tərəfdarları üçün ölüm riski barədə xəbərdarlıq edib. Onlar cəhənnəmə, mən öləcəyəm, deyə Lukaşenko Prigojinin sözlərini stat kimi göstərib. Mən ona deyirəm, Jenya, mən sənə bir kəndir və sabun göndərəcəm. O isə mən bunu istəmirəm, qəhrəman kimi öləcəm, dedi. İkinci dəfə bu mövzu o Dima Utkinlə yanıma gələndə oldu. Mən onların hər ikisinə qəti şəkildə xəbərdarlıq etdim, deyə Aleksandr Lukaşenko bildirib. Wagner qrupunun döyüşçüləri Belarusu tərk etmirlər. Onlar ölkədə yaşamağa və işləməyə davam edəcəklər. Lukaşenkonun sözlərinə görə bir neçə gün ərzində onların 10 min nəfərə qədəri burada olacaq.